aldım. Hani görmüşsün mi gaylar gelip tökülüşüp kokmuşsun mı? Gaylar da geldi pazara, göre ahırı ne olur. Allah ahırını feyir eylesin. Aha, köşem bir şişesot var burada. Nazlı Hanım. O şesot senin hayallarındaki şesotdur, bilirim. Evet. Ama belə vəziyyətdə yəqin özüdür. Almarsan sürmərsən. Özüdür, özüdür. Özüdür ki, qəqə. Özüdür. Məsələ çəksin, qəqə. Hə, Nazlı Hanım. Bu avtoşlar bazarın axına doğru. Yine de meydan suluyorlar. Meydan suluyorlar. Təsəvvür edin, havanın istisini siz təsəvvür edin. Bir yandan da Niva sürən. Ay Nazlı Hanım, havanın istisini. Allah Niva sürən qaqaşlara səbir versin. Havanın istisini. Ayaq üstü belə açıq havada gəzəndə istilənirəm. Siz Niva'da necə gəzirsiniz? İstəyirəm, ay Nazlı Hanım, havanın istisini. Mən sizin geyiminizə baxanda artıq hiss edirəm. Hava çox istidir. Yəni bunu hiss eləmək üçün termometre bakmak lazım. Ay ne varsa. Vay be kaka şeydi algı için. Sesliyen var. Kıvasıl önünde oturuyorlar. Hamı kaçacak. Hamısı kaçacak. Hamısı kaçacak indi hamısı. Salam canla battı balası. Necə sən, nə var, nə yox. Axırıncı dəfə demişlər ki, sənə bazara maşınları deyib göyərti kimi tökür deyə. Yadımda qalır. Onu mən demişdim. Hə, ondan sonra da göz dəydi, bu kişinin alveri getmədi. O söz deyilən sonra göz dəydi. Ondan sonra da bazara çıxmadı. Göz yedi, kişini göz yedi. O maşın var, 2009'un maşını. Hansıdır, bak o göstərsən, 3-4 tane maşın var orada, hansı? Ağın 07. Aha. O maşına 4800 verirəm, vermir. Vermir. Ha, alverçi adamsan, hər bir yolu bilirsən, niyə bazardan alırsan, qırağdan al da, yəni qırağda ucuz başa gəlir, nəinki burada. Bax, qapıdan deyirəm, qapı maşını da. Vermirlər. Bu kişi niyə vermir ki? Gəl, baxaq. Ha, bir baxaq görəm nə oluyətdə. Özünüz necəsiz bu istidə? Görəm isti biraz. Ver. Gəlsəydi bir söhbət eləyərdi, bir səmimi söhbət. Heç təmizləməyiblər də maşını elə. Tozlu tozlu gətiriblər ki. Nereden gelmiş pazara? Cəllabadda. Necədir Nazlı Hanım? Maşın zabit gəlsəydi bir söhbət eləyərdi. Gəlmir. Həm yola gəlmir, həm də maşının yanına gəlmir. Canı sağ olsun. 5-5-ə. 2007. Bez detal 2007. Kimin deyəsi? Natiq müəllim. Natiq müəllim. İl neçədir 2007? Dəqiq bez detal olmağına zəmanət verirsiniz mi? 100%. Aparatura nəyi var? Sadə. Zavod sistemikidir. Zavod sistemikidir. Çıxolu yəni zavoddur da belə deyim. 68 min probel. Nömrədə üstündə verilir. Hardan gəlib maşın? Kürdəmirdən. Kürdəmirdən. Adı var mı? Həmcə deyirlər ki, bazarda Kürdəmirdən gələndə o şoranlığa görə deyir, o söhbət deyirsiniz, düzgün söhbət. Hə, rayonun özündə. Qiymət nədir, qardaşım? 7000, son 7000. 7000. Barter var mı, barter? Yox. Barter yoxdur. Nömrə dinən alıcılar üçün əlaqə nömrəsini. 050. 672. 3200. 3200, düzdür. İndi bazardan çıxıb Kürdəmirə gələcəksiniz. Nə qədər pul verdilər, satmadınız? 6-7, 6-6, belə verir. Razılaşmadınız. Satardınız da günün altında, indi çətin olmurdu sizə. Bezdetal maşındır, 68 min probik. Onda belə çıxır maşınıza, tam arxayınsınız da, mən belə anladım. 100%. Aparsınlar, bir dənə pizzeni tapsınlar, 1 maçı. Əhsən, əhsən. Oldu müəllim, Allah bazarınızı versin. Sağ olun. Etdik.
BMW olar, icazə var. Gül kimi güzgüdən çəkirdim, geçdi qabağıma. Sağ olun BMW. Bir dənə çay fasiləsi boğazımızı yaşlamaq üçün. Görən nə qədər işləmiş, yox, maşallah. Bugün izləyicilər çay pulu baba hörmət eləyiblər. Sağ olsunlar. Gəlmişiz çay içməyə olan hesabına. Görən bayaq bir qaqaş bizi çəkir, pul olan yerdə. Deyirəm qaqaş. Çək, çək, yaxşı çək, 3-4-ə çək. Qara mərmərdən baş. Bizdən Vaz 21010 istəyənlər üçün yaş asfalt rəngi, düzdürmü? Yaş asfalt rəngi, mokro asfalt rəngindən 010 öz zavası qoy diskləri ilə. Ay salam əleyküm, xoş gördük sizi. Həmişə üzümüz gülsün. Bugün bazarda alver var, yaxşı alver var. Keçən həftələrə baxanda, belə deyək. Bəs, baxa verəndə sal. Kənarda müdaxilə eləməsinlər. Maşını almaq istəyənlər çoxdur, bir dənə çək. Amma alıcısı yoxdur ki, yoxdur. Bunu mu? Bunu deyirlər, amma alan yoxdur. Yəni, türk gözünü olabilsin alver, yoxdur, bunun var da. İli nədir əziz qardaşım bunun? İli 10-dur. 2010-du. Kondisioner bunlarda olur mu? Yox, olur. Zavaskoy yerində olmur da. Yerində olmur. Baxıram, bax salonu səliqəlidir. Hər hansı bir cırıq sökük oturacaqlar da yoxdur. Bu öz Zavaskoydur da, düzdür mü? Zavaskoydur. Qranatların vəziyyəti necədir? Normaldır. Şüşə qaldıranlar şeydir də. Aha. Pioneer orijinal magnetofon üzərində. Rulovoyda hər hansı bir sayəsi yağıtma var mı? Deyil. Normal vəziyyətdədir yəni. Normal vəziyyətdədir. Maşının dəyişəni var mı? Dəyişəni yoxdur. Yoxdur. Yüngül kraska dəyən yerləri var, amma dəyişəni yoxdur. Demək olar ki, Priora-dır da, belə deyim də. Mən sizə yandan baxdım, Priora-dır. Hə. Bu 16 klapan motordur. Hə. Priora-dan geniş olmalıdır. Yox, eynidir. Bir balaca geniş olmalıdır. Çünki, yox. Bir dənə sən gəl, arxada otur. Yəni, Priora-ya baxanda bunda fərqliliyi var. Nə bilim, valla. Çünki arxada Priora-da otursan, dizərin gəlir, dəyir bu, sizin. Qılman doktor demişkən, nə bilim, valla. Neysa. Nə bilim. Ürəkli bağlamaq lazımdır. Yaman yığılıb qapı, elə bir yağlı, qapı, möhürün, burada bağlayım, olsanda. Təkərlərinə baxırıq, yaxşı vəziyyətdə təkərləri. Bir-iki xırda kosmetik işi var, göz muncuq olaraq saxlayıb da maşın sahibi. Deyir ki, birdən hamısını düzəldirəm, qonşular deyər ki... Onda alam dəyəsin, xəstə. Deyir, çox pul qoyaram, qonşular deyər ki, pullanıbdır. Qoy bilə sürüm. İnşallah neçəyə deyirsiniz maşını? 8,5 deyirəm. 8,5 deyirsiniz. 8,2-yə zada vermək fikrimiz var. Düşünürsünüz ki, 8,2-yə satmaq olar. 8,2-yə də vermək olar. Yəni, təbii ki, yanında danışmaq olar. Xırda indi xərcini olsa nəzərə alarsınız inşallah. Ümid edirəm ki, baxırıq, damında hər hansı bir... Kraska dəyən yeri yoxdur. Batıq falan yoxdur, qapılarda var deyirsiniz, bax bu arxa qapıda görürsünüz, hə. Yəni müəyyən kosmetik işlər var, təbii ki, salfan maşını almırıq, işləmiş maşını alırıq. Maşın, deməli, bazardan sonra harada olacaq? Müşfiqdə olacaq. Müşfiqdə. Müşfiqdə baxmaq. Çürüy nə deyiriz, yoxdur deyirsiniz? Çürüy yoxdur, yəni darı yoxdur, şurada baxırıq, düşürtüyü vaxtasında yeri başlayacaq. Alıcılarımız üçün əlaqə saxlaya biləcəklər, aktiv nömrə deyərdiniz. 077-744-11-79 Doğrudur mu? Bəli. WhatsApp-ı var mı nömrənin? Bəli. Barter maraqlandırır mı sizi? Barter maraqlandırır mı? Ancaq satış məqsədidir. Satış düşünürsünüz. Pula ehtiyacı var, ona görə satın. Aha, pula ehtiyacından. Belə deyim, Allah işinizi rast gətirək. İnşallah heç ehtiyacınızı tapasınız, heç satmayasınız. Bəli, heç satmayasınız. Çünki bunlar... ekonom maşınlar sinifinə aiddir. Allah bazarınızı versin, sağ olun. Bugünlük Sumqayıt bazar çəkilişimiz sonlandı. İnşallah çıxırıq bazardan yavaş-yavaş. Buna var, şişirli atıb vurdu maşın. Adam var. Maraqlı temalar var. Burada prototip girib. Əksi var.
Dostlar, siz də qeyd eləyin ki, bu gün bax ən çox hansı maşınlara tələbat var? Fikirləriniz mənim üçün maraqlıdır. Şərhlərdə qeyd eləyin. Yəni bax bu gün siz hansı maşını axtarırsınız? Hansı maşını almaqdan maraqlısınız? Mənim üçün fikirləriniz maraqlıdır. Özünüzdən müğayət olun. Sağ olun. Salamat qalın.